Türkiyənin Diyarbəkir və Mardin vilayətləri arasında otlaq ərazidə baş verən küləş yanğınında həyatını itirənlərin sayı artıb. Səhiyyə naziri Fəxrəddin Qocanın sözlərinə görə hadisə nəticəsində 11 nəfər həlak olub, 78 adam xəsarət alıb. Xəstəxanaya çatdırılanlardan 5-inin vəziyyəti ağırdır. Əraziyə Diyarbəkir və Mardindən 40-a yaxın təcili tibbi yardım briqadası alovla mübarizə aparmaq üçün çox sayda canlı qüvvə və müxtəlif texnikalar cəlb olunub. Yanğın artıq söndürülüb.